keçməzdən öncə kanala abunə olmağı unutmayın. Məşhur müğənninin lüt videosu yayıldı. Şuşa TV Türkiyə mətbuatına istinadən xəbər verir ki, uğurlu müğənni Hülya Afşar yeni mahnısı olan Anla klipi üçün çılpaq şəkildə kamera qarşısına keçib. Afşarı qısa zamanda gündəmə gələn klipində Murat Altan adlı vətəndaş müşahidə edib. İllərə meydan oxuyan bədən quruluşu və gözəlliyi ilə gündəm yaradan 59 yaşlı Hülya Afşar yeni klipinin əvvəlində çılpaq şəkildə kamera qarşısına keçib. Yeni klipində Hülyanı 50 nəfərli komanda müşahidə edib. Sözləri Şebnem Sungur, musiqisi Sezgi Ercəsə məxsus olan mahnını Mustafa Ceceli aranjiman edib.